Bugün dövlət qulluğuna işə qəbulla bağlı müxtəlif namizədlərə dövlət qulluğunun müsahibə mərhələsində Azərbaycan Respublikasında dövlət qulluğunun inkişafı və onun hansı mərhələlərdən keçməsi, Azərbaycan dövlət qulluğu sisteminin əsas mahiyyəti, bu mahiyyətin nədən ibarət olduğu, hüquqi baza, tarixi inkişaf mərhələləri və digər məsələlər haqqında suallar ünvanlandırılır. Gəlin qısa bir video ərzində bu tarixi inkişaf mərhələlərini sizinlə bərabər şəkildə aydınlaşdırmağa çalışaq. Qeyd edim ki, müasir Azərbaycan Respublikası, yəni 1991-ci il 18 oktyabr tarixində yaradılmış hüquqi, dünyəvi, demokratik respublikamız 91-93-cü illəri əhatə edən dövrdə çox təəssüf ki, siyasi natamamlıq və siyasi böhran yaşadığı dövrdə dövlət qulluğu ilə bağlı vahid qanunvericilik bazası formalaşdırılmamış və dövlət qulluğunun təbliği, təşviqi və işə qəbul mərhələləri dayanıqlı və sistemli şəkildə təmin edilə bilməmişdir. 1993-cü ildə Ulu Öndər Azərbaycan Respublikasına artıq rəhbərlik etməyə başladığı dövrlərdən etibarən bu sahə ilə bağlı artıq ciddi inkişaf meyilləri və perspektivləri proqnozlaşdırılmış. 1995-ci il 12 noyabr tarixində müstəqil Azərbaycan Respublikasının ilk hüquqi, dünyəvi konstitusiyasında 55-ci maddədə Azərbaycan Respublikası vətəndaşlarının dövlətin və cəmiyyətin siyasi həyatında iştirak etmək, eyni zamanda dövlətin və cəmiyyətin idarə olunmasında iştirak etmək hüququnu müəyyənləşdirmişdir. Bunlar müvafiq olaraq bizim konstitusiyamızın 54 və 55-ci maddələrində əks olunmuşdur. 1998-ci ildən etibarən Azərbaycanda hüquqi islahatlarla bağlı Ulu Öndərin müəyyən fərmanı qüvvəyə minmiş, islahat komissiyası yaradılmış və artıq bu komissiya hüquqi islahatların məzmunu, təbliği, ölçüsü və hansı istiqamətləri əhatə edəcəyi ilə bağlı artıq ilkin qərarlar hazırlamışdır. Bu qərarların fonunda 1999-cu ildə Azərbaycan Respublikasında dövlət qulluğu və dövlət qulluqçularının hazırlanmasında bir növ daxili təhsil metodikası, yəni Türk dövlət qulluğu sistemində hizmet içi eğitim dediyimiz bir yanaşma və onu təmin etmə məqsədi ilə Prezident Yardımçılığı Akademiyası yaradılmış. Bunun tarixi fonunda isə yenə 21 iyul 2000-ci ildə Azərbaycan Respublikasının dövlət qulluğu haqqında qanunu qəbul edilmişdir. Dövlət qulluğu qanunu qəbul edildikdən sonra əlbəttə ki, onun üzərində bir sıra qanunvericilik bazası təkmilləşdirilmiş, müvafiq qanunlar yeni redaksiyada qanunda əks olunmuş, bəzi maddələrdən müəyyən bəndlər və müddəalar çıxarılmış, bəzi maddələrə isə əlavələr və dəyişikliklər edilmişdir. 2003-cü ildə inzibati və yardımcı vəzifələrin təsnifat toplusu təsdiq edilmiş. 2004-cü ildə Cənab Prezidentin müəyyən fərman və sərəncamları ilə Azərbaycan Respublikasında dövlət qulluqçularının pensiya təminatı, Azərbaycan Respublikasında dövlət qulluqçularının əlavə təminatları haqqında müxtəlif normativ sənədlər qəbul edilmişdir. Elə həmin illər ərzində də Avropa İttifaqının dövlət qulluğu və digər məsələlərlə bağlı maliyyə, texniki və inzibati resurslar özündə cəmləyən TASIS proqramı köməyi ilə Azərbaycanda müvafiq dövlət orqanlarında rəhbər şəxslər üçün kurslar keçirilmiş, dövlət qulluğunun Avropa modelinə uyğunlaşdırılması və təkmilləşdirilməsi metodikası ilə bağlı bir sıra təlimlər keçirilmişdir. Eyni zamanda 2005-ci ildən sonra müxtəlif qanunvericilik aktları qəbul olunmuş, müxtəlif milli fəaliyyət planlarında dövlət qulluğunun inkişafı, perspektivləri müzakirə olunmuşdur. Lakin dövlət qulluğu anlayışına biz tarixi inkişaf fonunda baxdıqda, prosesləri analiz etdikdə, Birinci Pyotrun Rus dövlət qulluğu sisteminin təkmilləşdirilməsi məqsədi ilə onların düşüncə və təfəkkürlərindən qəbilə, aristokratik detallar və meyarları atmaq, Rus dövlət qulluğu sistemində korrupsiyanın qarşısının alınmasına bağlı müvafiq baza fikirlər formalaşdırmaq, eyni zamanda məmurların müxtəlif biznes mühitlərinə və maraqlarına, yəni o dönəmin iri feodallarına, mülkiyyət payı olan iri feodallarına qarşı maliyyə asılılığının qarşısının alınması məqsədi ilə bu tabi rütbələrə dair cədvəli və tabeli formalaşdırılmışdı. Həmin bu cədvəl də eyni ilə Azərbaycan daxil olmaqla müttəfiq respublikaların uzun illər idarəetmə sistemində olan inzibati və yardımçı vəzifələrin təsnifat toplusuna uyğun bir model idi. Belə ki, saray, hərbi və mülki dövlət qulluqçuları hər kateqoriya üzrə 14 dərəcə olaraq təsnifləndirilmişdi və
1. Pyotr bu sistemi qurarkən İsveç modelini, daha dəqiq İsveç modelini mənimsəmiş və onu bu dövlət qulluğu sisteminin formulu. Burada xüsusilə bir məqamı vurğulamaq istəyirəm. 1713-cü ildə artıq dövlət qulluqçularının, yəni məmurların fəaliyyətini nəzarət etmək üçün İsveçdə ilk dəfə olaraq Ombudsman təsisatı institutu yaradılır. 1766-1772-ci illərdə artıq Ombudsman və ya digər adıyla Ədliyyə kansleri parlament tərəfindən artıq vəzifəyə təyin edilir. 1804-cü, bəzi mənbələrdə artıq 1813-cü ildə isə bu rəsmi olaraq, yəni konstitusiyada əks olunacaq şəkildə İsveç qanunvericiliyi sisteminə daxil edilir.